Mən Qəlovuşman Oğuz rayonundan ölkənin prezidenti İlham Əliyevə müraciət edirəm. İlham Əliyev, dediniz ki, sizə gələn məktubları izlədirlərsə yalan danışırlar, inanara belə olmayacaq, yazın göndərən hamsa baxılacaq. İlham Əliyev, mən sizə yüzlərlə məktublar, telegraflar ünvanladım. Hamsının xəbərnamələrini aldım, çatdı. Amma bir cavab ala bilmədim. Sosial şəbəkələrdə İlham Əliyev, hamsı mənim müraciətlərimdir sizə. Ki mənim pozulmuş hüququmu bərpədəyin haqqımı yerinə qoyun. Yenə də bir faydası yoxdur siz deyisiniz ki bu məmurları təyin eləm siz ki yedin xalqa xidmət edəyin. Özünüz də dediniz ki xalqın birinci xidmətçisi mən özüməm. Düz deyil Həm Əliyev xalqın birinci xidmətçisi bu ölkənin rəhbəri sizsiniz. Siz Azərbaycan bayrağını öpərək dediniz ki mən hər bir Azərbaycan vətəndaşının hüquqlarını qoruyacağam. İndi bu ölkədə qanun işləməyən bir ölkədə hansı hüquqlardan danışmaq olar? Mənim evə gələnlər sizin təyin elədiniz məmurlardır. Çünki Qafarla Şahnaz mənim evimdə olan qadın. Hamsının bir-biri adlarını hər yerdə hallandırdı ki, evə gələn rəisi müəmmili Oğuz rayon polis şöbəsindən Rəhim Şükürovdur. Tədqiqatçıların rəisləri Naryayevdə, Orxanda, Pərvizdə, Naşans paspasdal Cavabihdə, məktəmdə Salışan nazda Abramovdur, Talih Əzizovdur və digərləri. Amma bu şeyə hiçin baxmadı. Vəkillər tutdum. Cəhandaraliyev, Ərşad Qudaqov, Zaur gəldilər mənim evimdə olan qadını, kaporal Şahnazı tutaraq zorla özləri də başa apardılar. Onu sütka başa gətirib saxlayıb məhkəməyə çıxmadıdılar, özləri də məhkəməyə çıxmadılar. Kaporal Şahnaz evə gələnlərin hamısının adlarını hər yerdə bir-bir hallandırdı. Baş prokurorluqda, Daxili İşlər Nazirliyində, özünün hətta özünün məhkəməsinə gələrək məhkəmədə üzlərinə deyilir ki, Ramil Şükurovun, Ana Gəhrayevin, Nazrin evə gələnlər sizlərsiz. Bulda evdən polu da dinəz Avroma götürəndə gözümə görmüşəm. İndi ölkədə hansı qanla danışaq? Ölkədə qanlısızlıq, haqsızlıq başalıb gedir. Qanun sizin təyin eləyiniz məmurlardır. Onlar aparılı şövbədə ya hardasa prokot, hə də qorxu gələ bilərlər, döyə bilərlər, soyaya bilərlər, rüşvət ala bilərlər. Nə isə edə bilərlər, qanun bunlardır. Siz Heç kiməndən bir dəfə məktubu gizlədirlər, şəhəddərləri belə olmayacaq. Bir dəfə də çıxıb deyirsiniz ki, nə qədər bu ölkəni mən idarə edirəm, bu ölkənin prezidenti, yəni polisləri heç kim cəzalandıra bilməz. Ona görə də bu tapşırıqlar sizlər tərəfindən gəlir, belə çıxır. Bunlar da layiqə də yerinə yetirirlər, yoxsa bunlarda bu hünər, bu cəsarətdəndir. İndi mənim evə gələnlərin hamısının kimlikləri məlumdur. Qapı roşuğundan hər yerdə bunların adlarını hallandırır, kim evə gələnlər bunlardır. Məndən heç nə istəmirəm. Mən haqqımı tələb eləyirəm. Ki mənim pozulmuş hüququm bərpa olsun, haqqım yerinə qoyulsun. Mənim evə gələnlərin hamısının kimlikləri məlumdur. Araşdırılsın, cinayətə cəlb olunsun. Mənim pozulmuş hüququm bərpa olub haqqım yerinə qoyulsun. Mənim istəyim budur. Mən sizdən artıq heç nə tələb eləmirəm. Haqqımı tələb eləyirəm.